Schon mal im Jahr im Deich. Arvaxtınız xeyir olsun, değerli yoldaşlar. Bugünkü konağımız Rəşad müəllim. Dahi şəxsiyyət. Möhtəşəm informatika müəllimi. Gözəl proqnozları ilə yadda qalmış Rəşad Rasulovdur. Məlim, mən çatada baxacağım arada, amma çox da məncə çatın əlb. Yəni, geçsinlər, görək səsimiz necə gəlir. Məlim, bir sən də danış. Axşamınız xeyir olsun, əziz tələbələr. Özümü lap ATV-nin verilişində hiss elədim bir anda. Səs yaxşı gəlir. Səsimiz normal gəlirsə. Görək. Hələ bizim, hə, so əla müəllim, hər şey qaydasındadır. Hər şey qaydasındadır. Yaxşı. Müəllim, nədən başlayaq? Birinci mövzudan başlayaq da. Birinci mövzudan başlayaq. Bəli, ümumən, məncə bir yüngülvari giriş verək. Bugün bu yığıncağımızın məqsədini, hədəfini, fikrimiz məqsədimiz nədir deyə. Sonra da başlayaq mövzulardan. Buyurun, müəllim, bir... Məlumat verirsin. Verin, müəllim, bir bazı... Hə, bir yüngül var, onu deyim ki... Hə, yadigar müəllimdən bu layihə deyək, nə bilim, çəkiliş deyək, hər nəsə. Bunu eləməyimizdə məqsəd odur ki, uşaqlara müəyyən qədər istiqamətlər verək. Əksər hallarda müəllimlər tələbələrinə təxminlər verirlər ki, qəbula bu düşər təxminən, bu il bunun düşməsi gözlənilir falan filan kimi. İstədik, ümumiləşmiş bir, belə bir canlı hazırlayaq bütün tələbələr üçün, təkcə hər birimizin öz tələbələr üçün yox, ümumiyyətlə canlıya qoşulan bütün tələbələr üçün. Ümid edirik ki, burada müzakirə edəcəyimiz sual tiplərinin həqiqətən də isə faydası olacaq 2 gündən sonra. İnşallah ki, burada müzakirə olunan suallardan elə minimum bir 20 dənəsini qəbulda görərsiniz. Biz də şad olarıq. Siz də inşallah ki, yüksək nəticəni göstərə biləcəksiniz. Vaxt itirmədən məncə başlayaq müzakirəli mövzular barəsində. Görək, hansında nə var, nə yox. Sıra ilə gedək, müəllim mövzuları. Yaxşı, müəllim. Sırayla da, yəni sırayla gedək məncə də. Sırayla yaxşı olar. Çünki, sırayla məncə yaxşı olar. Sırayla yaxşı olar. Məsələn, gəl burdan mən mövzu adını verim. Mövzu adını verim. Sonra aha. Bir demə birinci mövzumuz nədir? İnformatika və onun əsas anlayışları. Mən bir dənə başlayan kimi deyim də, mən burada təqribən nə ola bilər? Səsim gəlir, müəllim? Gəlir, gəlir. Buyurun, müəllim, deyin. Nə ehtimal edirsiniz buradan? Düşünürəm ki, bir neçə imtahandır. Bu uzun tipli bir suallar düşür də. Birində düşdü tək və düz səhifələr, birində düşdü. Nə idi o? Obisində nə idi? 129 səhifəsi var idi və s. Birinci səhifədə şəkil oldu, nə filan bəz məkan. Mən gözləmirəm açıqçası uzun bir mövzu. Dəlisə, uzun bir sual gözləmirəm. Mən bir qeyd deyim, bilmirəm nə dərəcədə düzgün fikirləşirəm. Ümumiyyətlə, qəbullara nəzər yetirsək, son 3 ildə sanki sual strukturları çox oxşuyur bir-birinə. Birinci fəsildən son 3 ildə ancaq elə hesablama bit-byte məsələsi salınır. Son 2 ildə ümumiyyətlə eyni məsələn salıblar. Son 3 ildə oxşar şeylər deyim. Məsələn, şəbəkə mövzusundan son 3 ildir ki, bircə dəqiqə, məndə nəsə problem oldu. Mənim səsim gəlir.
Mən bir balaca texniki problem yaşandı mende. Səsim gəlir indi. Ha, indi gəlir ha. Bir balaca texniki uşaqların bəxtindən yəni 100 ildə bir dəfə internetim atar, o da düşdü bu yayımın bəxtinə. Yaxşı. Deməli mən nəyi demək istəyirəm? Yəni bir neçə imtahandır bu nətər deyək 6 7 8 sətirlik sual düşür. Mən açıqçası gözləmirəm. Hündür bir nə dedim, sətirlər çox olan bir sual. Onu deyirdim mən ki, şəbəkədə qalmışdım da. Şəbəkədən son 3 ildir doğru fikirləri seçin. Yəni sanki qəbul suallarının strukturu nəsə son 2-3 imtahanda eyni gedir. Yəni düşünmürəm ki, bu imtahanda da elə eyni strukturlu şey olar. Mən də açığı məsələ gözləmirəm. Düşünürəm ki, nəzəriyyə düşəcək. Birinci fəsil. Birinci mövzudan. Nəsə hə, Birinci mövzudan. informasiya xassələri ola bilər. Sən müəllim, mən o kitabı bir dəqiqə açım. Yəni əyani olsun. Deməli siz təxmin edirsiniz ki, növləri mi, xassələri mi, formaları mı? Nəsə hə elə bir şey diye düşünürəm. Çünki çox oldu Aha. ya, o bit, byte sürüdü. Ya da Hı-hı. ki adi bit byte çevrilməsi də ola bilər. Mən onu deyəcəydim. Eynən, məsələn, hətta bu formada belə yaza bilərəm ki, 4 GB üstə Üstə gəl gəl filan qədər. 2,8 əsoba belə kilobayt. Bax bu tip bir şey gözləyirəm. Yəni birini, hər ikisini ortaq vahidə gətirib cəmləmək 2017-ci ilin qəbulundakı kimi. Aha, 2000 eynən, 2017-ci Bir de belə ilin sual tipi de var. 2014-cü ildə bir dəfə olub qəbulda. Bu da ki, bizim o əvvəlki informatik ixtisas ikinci turun testlərinin içində olan sual tiplərindən də adi çevirmə 220 bayt nəyə bərabərdir? 1 megabayt nəyə bərabərdir? Belə sual tipi də ola bilər əslində. Yəni mən açıqçası gözləmirəm, çünki bir neçə imtahanda qatırlar qrafikaya Unicode-u belə, yəni düşünmürəm ki, yəni bu üçüncü dəfə ardıcıl baş versin. Ya nəzəriyyə hardaydı bizim kitab? Ya nəzəriyyə gözləyirik. Ya da nə gözləyirik? 4 GB üstəgə 2048 KB. İmini həmin rəqəmləri Sadə gözləyirik. çevrilmə belə deyək də nəzəri sual ya da ki sadə çevrilmə belə deyək. Nəzəri sual ya da ki çevirmə. Okey. Say sistemləri ilə bağlı müəllim. Nə düşünürsüz? Say sistemləri ilə də bayaq o dediyim 2019-20-21 tilsiminə qayıtsam 2019-da ilk dəfə məsələ saldılar. O sinifdə filan qədər şagird falan yadınıza gəlir bəlkə də. Aa, Keçən il 2019 yəqin 2019. 19'da idi hə. Aha. 20'de ve 21'de cədvəl sualı. Yani sanki say sisteminden Say farklı bir sistemləri şey ilə də eləmək bayaq istəyirlər. Aha. Bilmirəm bu dəfə açığı mən düşünürəm ki adi çevirmə düşəcək. Onluq, ikili, ikili. Onda bunu Onluq. deməli adi bir çevirmə gözləyirik. Əslində mən də düşünmürəm ki, o cədvəl sualı var idi. ASCII-dən fraqment. Yəni onu heç gözləmirəm yəni. Yox, hə, çürüdü məncə o sual. O sualı özləri də çox belə çürütdülər. Biz də hər sınağa saldıq demək olar ki, nə bilim, hamı oca bəllidir də o sual tipinə. Məncə də, İnanmıram. yəni düşünürəm ki, əslində onluq ikilik çevirməsi olacaq. Onluq ikilik çevirməsi. Məncə də. Amma bir məsələ var. Hər dəfə də bu çevirmə tipindən istifadə elədiyinə görə düşünürəm ki, bəlkə tərsinə ikilik onluq və yaxud da 16'lıqla bağlı da nəsə gözləmək olar. Yəni mən qısa kəsim gözləmirəm açıqcası qeyri-adi say sistemi sualı, Ancaq adi indi bir məsələ də çevirmə sualı. var ki, bir məsələ də var ki, biz artıq getdikcə sualların leveli artır da. Yəni bunu tələbələr də hiss eləyirlər, biz özümüz də hiss eləyirik ki, getdikcə sualların ağırlığı artır. Bəlkə də məsələn açıq sual formaları var, model testlərdə deyir ki, neçə dənə ədəddə sıfırların sayı filan qədərdir. Aha. Bəlkə uyğunluq sualı düşdü, məsələn onluqda, 16'lıqda, ikilikdə nəsə verib həcmlərini soruşdu. Belə bir fərqli bir şey sala bilərlər bundan bağlı, amma düşünürəm ki, bu dəfə düşən o ASCII çevrilmə sualından qat-qat asan bir şey gözləyir bu dəfə bizi say sistemindən. Əslində o model testindən bağlı dediniz, o model test formasında da düşə bilər hansı fikir doğrudur. Ən böyük iki rəqəmlisi, ən kiçik nə bilim nə filan bəs Hə, məkan. elə sonuncu O sınağa salınan sual tipi kimi.
Doğru fikri seçin. Yanlış eleş bir şey de olabilir belki. Bence de yani birinci mövzuyla bağlı məhzcə sıxıntılı bir şey gözləmirəm yani açıkçası. Yani düşünürüm ki normal formatta düşmesi lazımdı. Yoxsa bu kadar da yoktu yani. Bu bizim birinci mövzuyla bağlı olan təxminlər. Nəsə deyə əlavə eləmək istədiyiniz bir şey var müəllim? Xüsusi birinci mövzuyla Bəlkə bağlı. birdən belə, siz mövzu adını yazıb qabağından düşündüyümüz sual tiplərini qısa olaraq qeyd eləsəz və axırda 13 fəsli müzakirəli qurtarandan sonra siyahıya da bir dənə göz gəzdirsək uşaqlar üçün məncə yaxşı olar. Bir dənə Word faylını açıb orada yazarsınız. Mövzular və Yaxşı təxminlər, yazıram qısa bura. qısa kəlmələr. Yaxşı onda yazıram mövzu. İnformatika ona anlayışları. Ne gözlürük? Təxminlər nədir? Ne yazırıq? Ne yazırıq? Nəzəri sual. Nəzəri sual, sadə Sadə çevrilmə. Çıla, çıbı mıbı çevirmesi yazıram. Aha, olsun. Məsi. Sadə Sadə çıbı mıbı say sistemi. çevirmesi. Sadə say sistemleri. Sistemleri. Ve o dediğimiz formatta da yani açıq testte hansı fikir doğrudur veya sıfırlarının sayı ne kadar olabilir veyahut da birlerinin sayı nədir, ən böyük rəqəmli nədir vs. Bu kimi də düşünürəm ki, ola bilər. Eynən model testlerinde verdiği kimi. İkinci Bir dənə fəsil. burada, bir dənə də burada beynimin ucuna bir şey gəldi getdi ki, indiyənə kimi audio informasiya nəzmi düşmüyüb. Bunu da atıram ora. Plus ekstradan. Ekstradan. Audio. Audio. Yani düşəsi olsa yani gözləmir ama qeyri-adi. Sadəcə uzunluq verir, parametrlər verir və bir-birinə vurmaq gözləmir. Onda bir dənə audionun yanına mötərizəyə video da əlavə edin də. Çünki birinci fəsillə 2 ildir bu qrafikdan qarışdırırlar. Kilobayt, megabayt məsələsi kimi videonuz videonla saldılar. Aha, okey. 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 Onu da əlavə edin ki, inşallah ki düşməz. Ha, bunlar Ki yeterli kadar ekstradandı. vaxt. Ha, bunlar ekstradandı. Okay. Yaxşı. Məlum, bu oldu mövzu bir. Cezaya göre ikinci mövzuda neyimiz var? Mövzu iki. Bir nəzər salaq mövzu iki de əvvəlki imtihanda nə düşmüşdü? Ümumiyyətlə, ikinci mövzu ilə bağlı, yəni konkret araşdırmaq yox, belə diqqət yetirdiyim məqam nədir? O mövzunu fəsli bölürsən 2 yerə, yarısı arxitekturadır, yarısı da ki, periferiya qurğuları falandır da. Aha. Həmişə də suallar elə salırlar. Sualların biri olur arxitektur hissəsindən, biri də olur müasir tərəfi də, o qurğulardır, girişdir, çıxışdır, belə şeylərdən olur. Yenə də düşünürəm ki, eyni struktur olar, ya ana plat üzerinde yerleşenleri seçin. Mesela ne vaxtı böyle sual tipi yoxdur? O Mən olabilir. nesiller gelmesi lazım diye artık geriye dönmesi lazımdır. Kompüter nesillerinin. Fikir vermişsinizsə 2016, 17, 18, 19, 4-də də nesillerle bağlı sual olub. 20-21'de olmuyor. Ümid edelim ki bu ildə 20-21'de təzdən məhz nesillere sualların qayıdanlar. həcmini de böyüdüblər. Ki, bu ikinci mövzuna bağlı sual biraz geniş olur yani. Sual biraz Bəli. geniş olur. Yaşasın təxminlərinizi alaq, müəllim. Ana plata. Ana platanın üzerinde yerleşen qurğular. Mənim təhsilim bu qədər Periferiya versən qurğuları. düşmür də. Hep Ana plat. periferiya. Ana plata üzerinde qurğular. Giriş çıxış qurğuları. Bəli. Çıxış qurğuları. Plus deməli nə dedik? Kompüter nəsilləri.
Hətta yaddaş qurğusu ilə bağlı açıqçası bu imtahan sual veriblər deyənə gözləmi bilmirəm. Yaddaş qurğusu ilə bağlı Bu il özdə tilsimi qırdılar da hardware'dan 3 sual salmışdılar. Biri xarici yaddaşın təyinatı ilə bağlı bir şey idi, biri çıxış qurulardı, bir də neyimin arxitekturası. Uca tutmaq olmur da, yəni əvvəllər standart gedirdi ki, filan mövzudan filan qədər sual düşür. Uca deyəsən, onu da random atırlar. Yəqin ki elə random atırlar. Ona mən də fikir vermişdim. O ki, ana plata üzərində olan qurğular, giriş çıxış qurğuları və kompüter nəsilləri. Okey. Mən buradan uşaqlara nəyə diqqət yetirməyi tövsiyə edərdim imtahan qabağı. Zənnimcə çox şey onsuz da standartdır. O hissələrdən nə düşsə yaza bilərlər. Əsas mən hər zaman uşaqlara deyirəm ki, ana plata üzərində yerləşən o bəzi qurğuların tərifləri bir-birinə oxşuyur. Chipsetdir, məsələn, kontrollerdir və yaxud maşinlərdir. Hesab məntiq qurğusunun tərifidir. Onlara göz gəzdirsələr məncə faydası olar. Onların təriflərini bir də imtahan qabağı məncə göz gəzdirsinlər. Ana plata, nələr dediniz? Ana plata, chipset, kontroller, hətta driveri də əlavə eləmək olar. Mən hətta bura driver belə deyərdim. Yəni, əsas onların tərifləri məncə çaşdırıcıdır. Bura hətta driver və kontroller yazaram, yəni. Hətta. Bir dənə bura driver və kontroller, hətta plus portlar deyə bilərəm. Çünki öz kitablarında da var. Və bu driverdir, kontrollerdir, portdur. Bir növ düşünürəm ki, fırlanıb gəlib imtahana gəlir də. Bir düşür, biraz fırlanır, təzdən gəlir, yenə düşür. Yəni, sınaqda mı, kitabında mı, nə bilim, modelində mi? Yəni, üzdə qalan şeydir də, ümumi bir anlayışdır yəni. Yəni, düşünürəm ki, müəllim demiş, driverdir, kontrollerdir, chipsetdir. Yəni, portlardır, hansı qurğa nəyə qoşulur, ana platan üstündə nə yerləşir, nə yerləşmir və s. Xüsusən də giriş-çıxış qurğuları. Bir uyğunluq testi gedər yəni. Giriş qurğularını seçin. Çıxış qurğularını seçin deyə. Məncə. Burada çatda gözüm sataşdı ki, yazıblar ki, ana plat üzərində nə yerləşmirsə onları bir də qeyd edərdiniz. Qısaca bunu deyə bilərəm ki, periferiya qurğuları ki var, onların hamısını ilk növbədə variantlardan çıxırsınız. Sonra əsas biraz açıqlayaq da periferiya qurğusu, yəni giriş-çıxış qurğuları. Onları ilk növbədə çıxırıq, yəni ən əsan variantına, yəni əzbərvi zəifdirsə yanaşma olaraq. Bir də əsas diqqət yetirin, xarici yaddaş qurğuları, yəni o cümlədə hard diskdir, floppidir, bunları da çıxmalıyıq. Bir də çaşdırıcı yerlərdə nə ola bilər? Sistem blokunun daxilində olsa belə ana plat üzərində yerləşməyən qida blok ola bilər və yaxud da ki, soyuducu, kuler ola bilər, prosesorun soyuducusu. Yəni, qeyd edeyim burada mən. Siz deyən ardıcılıqla ana plata üzərində yerləşməyən nə deyək? Yerləşməyənlər də eləyə bilərsiniz elə. Yerləşməyənlər istədim elə mən də onu deyək. Yerləşməyənlər. Deməli, nə dedik? Giriş-çıxış qurğuları xarici yaddaş qurğuları. Sonra nə dedik? Qida bloku və cooler. Belə yaxud, belə yazaq cooler. Məlim, bir dənə burada bir qeyd deyim. Birdən işdi imtihana düşər, sonra uşaqlar bizi ateşə tutarlar. Giriş-çıxış qurğuları yazmıyor onu. Çünki giriş-çıxış qurğularının içərisindən əslində giriş, həm giriş, həm çıxış funksiyasını yetirən səs kartı da ola bilər ki, o yerləşirdən aplatıdır. Onda yalnız deyək. Periferiya yazın da onu ən yaxşı. Yazaq. Periferiya yazsaz daha yaxşı olar. Yazaq. Periferiya eləyin onu, o daha sağlam olar. Okey. Buradan imtahana sual gözləyirik, yoxşum. Gözləyək onda eləsə. Gözləyək buradan sualımızı. Yaxşı. Keçək alqoritmə.
Özün adı necə gelir? Algoritmləş. Yerlərin Bilmənin əsasları. Mən indidən deyim ki, blok sxem gözləmirəm. Mən deyim nə gözləyirəm bundan? Mən blok sxem gözləmirəm. Deyim məlim. Mən gözləyirəm ya sadə bir tip var idi 2012-ci ildə bir dəfə o sualı göstərdilər uşaqlara vəsə. O A'nı verir, B'ni verir. Üçüncü sətirdə deyir ki, əgər A B'dən böyüdürsə onda əks halda bu belə bir sual tipi var. Bunu mən neçə ildir gözləyirəm ki, bəlkə bir dəfə də salsınlar. Ya o ya da ki 2016-cı ildə var idi. Şərt blokundan ən az neçə dəfə istifadə olunan tipi. Bunların ikisindən biri zənnimcə bu dəfə olmalıdır. Mən ümumilikdə imtahanın ümumiyyətlə çox da ağır keçməyəcəyini düşünürəm. Ona görə alqoritmlə bağlı ən primitiv sual, yəni bir xəttli alqoritm gözləyirəm. A budur, B budur, C budur. Nə bilim, bu əməliyyatdır, həm D budur, A buna bərabər. Nəsə hesablayırsan, xəttli alqoritm yekunda nəyinsə qiymətini soruşur. Model testində var 2021-ci il. O birisindən də xassələrdən bir dənə sual gözləyirəm. Hansı xassəsi deyil ya bu formada. İndi təbii ki siz dediniz deyə mən o bir hissələrini demirəm. Yəni o da biri də var əslində əməlim. Yerinə yetirilib, yerinə yetirilməmişdən öncəki qiyməti məsələsi var. Yəni yəqin bildiz hansını deyirəm. XY. Aha. O təzə düşüb. Məncə salmazlar. 2019-da idi səhv eləmirəmsə. 18'de idi. Müəllim 18 təzədir, 3 il keçib. Bu algoritmdən son 2-3 ildir ki bir dənə sual salırlar deyə mən o bir variantı dedim. Uşaq xassiz ad düşünmürəm. Yenə də qeyd edin siz hamısın. Ümumiləşmiş şəkildə. Deməli, sizin dediyiniz nə idi? Birə deyək, bu dağlanan alqoritm yazaq da sizə. Budaqlanan algoritm sözlə. Tim sözle sonra sonra ne dediniz? Şərt blokundan neçə dəfə en az onlar plus xassələri ve ne dedik? Məndə xəttli alqoritm sözle gözləyirəm. Konkret blok sxem gözləmirəm. Ümumiyyətlə, alqoritm qorxulası mövzu deyil. Zənnimcə, alqoritmlə uşaqların hamısı yaza biləcəklər. O, fevraldakı imtahan da gözlərin qorxutmasın. Əslində, onu da yazmaq olardı. Prosta vaxt məhdudiyyəti olduğu üçün uşaqların bəziləri yaza bilməyib, sualın üstünə keçiblər. Alqoritm ümumiyyətlə, asan fəsillərdən biridir. Bu dəfə əminəm ki, hamınız yazacaqsınız. Yəni, Bence problem... yani indi blok sxem gözlemirəm. Ona göre ki bütün imtihanlarda demiyorlar olar ki blok sxem olur. Yani en pis düşse belə yani çok eleme. Yani ümumiyyətcə algoritmdən mən əcaib sual gözlemirəm yani. Algoritmdən bağlı bir sıkıntı yaratmaqlarını gözlemirəm yani. Deməli, sözlə budaqlanan alqoritm gözləyirik. Şərt blokundan neçə dəfə istifadə olunar gözləyirik. Hansı xassələri deyil? O sualı gözləyirik. Və xəttli alqoritm model testdə var idi zənnimcə. Onu gözləyirik. Gözləyək də. Gözləyək görək. O bir dənə var idi. İmtahan qabağı atırcı o Polad Alimdar nə deyirdi? Ya tarix olacağız, ya nə tər idi o müəllim? Ya tarih olacağız ya tarih yazacağız. Böyle bir şey. Bak biz bugün nə bilmirəm nə tər olacaq. Ancak ben onu diyeyim ki, məncə tək biz onu o kəlməni işlətmirik. Dimin müəllimləri, işçiləri de onu bir-birinə atırlar imtahan qabağı ki. Mövzu adı belə idi, düzdür mü? Proqram təminatı Bəli. və onun təsnifatı. Okey. Yaxşı müəllim. Nə demək olar? Bir analiz eləyək görək. Bu proqram təminatı ilə bağlı nə kimi suallar müşahidə eləmək olar? Son imtahan və ümumiyyətlə proqram təminatı ilə bağlı mən nə vaxtsa çox belə incə nöqtələrdən sual verdiklərini xatırlamıram. Proqram təminatından
Plug and Play'i gözlüyordum ben fevralda aslında. Yani eğer üç arasında seçim eləmək gelirse sistem tətbiqi ve instrumental düşünürüm ki sistem ve tətbiqi arasında daha çok kalırım veya tətbiqi programları seçin diye bir sual gözləyirəm yani. Düşünürüm ya program adlarından bu dəfə soruşacak ki tətbiqiyə aid olan yox ama elə sual oldu da. Sistemleri soruşurdu yoksa? Məncə tətbiqiyə aid olanları istəyirdi, səhv etmirəmsə. Onda səhv, onda deyə sistem proqram təminatına. Mən öz təxminim yəni sistem proqram təminatına aid olanları seçin. Seçin. Plus sistem proqram təminatına aid olanları seçin. Birini də deyəcəydim yadımdan çıxdı. Hə. Bir de müəllim bu 2019'da falan var idi ha. 19 idi. Word 2010 proqramı necədir? Proqramdır. O geldi ağlım aslında. Nətər yazaq bura ki? Office proqramları yazaq. Office. Siz necə yazın? Filan proqram hansı növə aiddir? Onda ümumi yazıram. Word, Excel. Evet. Yani mən direkt Office proqramlarını gözləyirəm. Hı. PowerPoint veya da Access. Hansı hansı hissəyə aid yazaq. Cavabını da yazım indi. Yaxşı. Bir de benim ihtimalımı da yazın Deyin ki məlum, deyin alabili. plug and Bu geçsə Windows'dan da. Gel, okey, plug and play nədir? Da bunu yazmışcan o bilen de yazsa. Okey, plug and play. play. Bir tane de var aslında. Burası da biraz Word ile alakalı bir şeydi. Belki Word'de diyelim onu. Koy kalsın onu. Belə Yaxşı. saklayayım. Hele ki. Bir tane okey. Ben sistem proqram təminatını gördüm. Düşünmürəm ki instrumentaldan versinler. Hatta bunu daha çok ürəyimə yatır yani. Görək. Word 2010 hansı proqramlara aiddir? İstənilən halda PowerPoint zənnimcə ən asan fəsildir. Burası da biraz əzbərdir sözünüz ama çətin sual tipi olmur oradan yani məncə. Okey. Mövzu 5. Bu biraz mənim üçün gəliz olan bir şeydir. Bu mövzu ilə bağlı təxmin yürütmək. Aslında bir variant var mende. Əməliyyat sistemləri. Deyim müəllim. Nə düşünürsünüz əməliyyat Faylın yer değişmeye kadar ki yolu meselesi. sistemləri? Müəllim onu mən deyəcəydim. Yaxşı. Yaxşı. Faylın yer dəyişməyə qədər ki yolu məsələsi. Faylın yer dəyişməyə qədər ki yolu məsələsi. Mən də o ilk əslən bunu və bir də birisi nə deyəcəydim? O Əməliyyat sistemlərinin təsnifatları. təsnifatları var idi ki ilk səhifədə. Yəni Bəli. onunla bağlı heç yadıma gəlmir heç açıqcası. Olmayıb sual. Aha. Əməliyyat sistemlərinin yazaq bura əməliyyat sistemlərinin təsnifatı. 7 təsnifat var ona uyğun. Klaster göydər, Aslında Dimin keçen il model suala saldığı bir mesele var. Öz kulaklarından İraq. Aslında biz onu belki 5-6 ildir uşaqları aşılayırıq, izah edirik. Onlar keçen daxil edirlər bunu. Bir sual var idi. O 8 kilobaytlı klaster, 3 kilobaytlı faili neçə dəfə yazmaq olar deyə. Bilmirəm elə bir sual olar mı, olmaz mı? Amma yəni modellərində təzəlikcə var. yazdım eməlim. Klaster düşer. Çünki təzə çıxıb 2 il dalbadal 2 modeldə də qoydular onu ora. Və nəzərə alsaq ki, imtahanda da istifadə eləməyiblər. Bütün bunları nəzərə alsaq. Ümumiyyətlə, bu dimin strukturu mənə çatmır. Mən neçə ildir çözəmirəm onu.
2016-cı ildə ilk dəfə modelə diaqram sual salmışdılar. Dairə və pay diaqramı. Onu qəbula saldılar. Həm elə olur ki, əfsanə suallar olur. Adam gözləyir ki, bununla yenə salsın, salınmır. Neçə ildir gözləyirdim o convert text to table salınsın. Götürüb onu 2019 idi deyəsən saldılar. Götürüb bu ildə saldılar. Yəni tutamıram ki, nəyinə vaxt salmaq istəyirlər. Yaxşı. Cluster. Cluster. Keçək. Nəyə keçək? Windows. Birinci bir dənə belə bir sual verim müəllim. Windows'la bağlı nə düşünürsünüz? Yenə mi eyni qaydada sadə sual verərlər yoxsa? Məncə normal sual olacaq yəni. Gözləmirəm primitiv versinlər. Mən nəsə suallardan birini gözləyirəm ki, yer dəyişmə, köçürmə. Bununla bağlı bir şey. Ctrl C, Ctrl V yazdım da onda bura. Ya bilirsiniz hansı deyirəm? O bir sual var idi. Aşağıdakı üsullardan hansı faylın köçürülməsi üsullarına aiddir? Və yaxud kontekst menyu verib deyə bilər ki, oradakı əmrlərdən hansı faylın yer dəyişməsi üçündür? Belə faylın köçürülmə və yer dəyişmə üsulları yazaq. Hə, bir də ən başlıcası bunu deməsəm olmaz. Aero funksiyaları səbirsizliyini gözləyirəm. Aero funksiyalar. Faylın köçürmə və yerləşmə üsulları aero funksiyalar. Əslində aero nəzərimdə idi. Yəni aero-nu gözləmək olardı. Gözləmə olardı. Yəni hələ də gözləyir ya açıqçası. Windows'un əsas canı aero-dur da. Yəni Windows'un ən əsas səciyyəvi şeyi. Ona da salmayıblar hələ bugünə qədər. Mən sadəcə bir task var yazıram bura. Niyə düşünürəm ki, artıq düzdür, startdan da ola bilmirəm. Start menyun açılma üsullarını yazacağam. Amma task bardan gözləyirəm də, yəni o 2017 sualının oxşarını gözləyirəm. Hansı fikirlər doğrudur deyə açıq testdə. Olar. Task var. Bir də onu qeyd edeyim ki, task managerin açılma üsulları var idi da. Onun əslində klaviatura kombinasiyası, yəni normal olaraq Ctrl Shift Escape-dir. Onu heç deyim qeyd eləməyib kitablarında da. Demin qeyd elədiyi Ctrl Alt Delete-dir. Deməli deyim orada nələr qeyd eləyib? Deyim orada nə qeyd eləyib? Deyim orada qeyd eləmişdi ki, bir onda deməli Ctrl Alt Delete yazmışdılar. Buradan task manager. Bəli. Bir də RAM proqramında task migri exe onu da qeyd ediblər. Bir də task barın kontekst menyusu da var. Okey, task barın kontekst menyusu da oradadır. Oldu. Bir də Ctrl Shift Escape də. Yəni bu da var əslində. Kitabda yoxdur sözün düzü. Deməli faylın köçürmə, yer dəyişmə üsulları, ayrı funksiyalar, task bar, bir dənə də sadəcə direkt bir sual və bir cavab yazıram bura. Start menyunun açılma üsulları. 2019-un sualı sınağında açıq sual. O cavabını da yazaq. Ctrl S 2 Win düyməsi 3 Mouse'un sol düyməsini Mouse sol düyməsini elə start menyuya Aha. Bu direkt gözlədiyim sualdır. Yəni emailə bax bu sualın özünə. Açıq test formatında. Amma taskbarındakı da bilmirəm. Taskbar nə? Taskbar amma taskbar yəni. Taskbar məncə onlar üçün həmişə prioritet olub yəni. Görək. Taskbar düşünürəm ki, prioritet olub onlar üçün. Yaxşı. Keçək Word. Word sualları. Mən bir dənə bura əlavə eləyim Word-dən. Mövzu getdi.
MS Word 2010. Deməli, bura 100% yazıram da bir dənə klaviatura kısa kombi klaviatura kombinasiyası. Düşünürəm ki 100% yani Word'den de olmasa 100% neyse bir end'den mi home'dan vermez açsa gözlemlemeyse o home end olsun. Ya neyse de seçmeyle bağlı ya o bir sual vardı abzasların yerini değişmeyle bağlı. Ne bilmiyorum yani neyse kısa yol gözleyerim yani yine de gözleyerim. Ümumiyyətlə, demək olar ki, klaviatura kombinasiyasının düşmədiyi qəbul ili yoxdur. Ama Zənnimcə. demek olar ki her zaman Word'den düşür. Bir də belə bir sual, indi nəzərə alsaq ki, suallar da yenilənir getdikcə, belə bir sual maraqlı olar əslində. Doğru fikirləri seçin deyib, klaviaturalarla bağlı, kombinasiyalarla bağlı fikirlər verib, doğruları və yaxud yanlışları seçmək istəsin. Yine de uygunluk testi filan formasında da verebilirler. Olar. Yaxşı, müəllim, ya bir standart məşhur suallardan biri olan printer məsələsi. Siz Printer de məsələsini də gözləyirəm, səbirsizliklə. printer məsələsi gözləyirsiniz. Printer məsələsi gözləyirsiniz. Bura düşün ne fikir etsin? Mənim mesela hoş gelir. Nəsə görünüş rejimleriyle bağlı. Nəsə belə bilmirəm. Ama nəsə canımı çəkir ki bu görünüş rejimlerinden nəsə bir sual çıxartması. Yazıram bura. Görünüş rejimleri. Ve bir de belə bir şey deyim. O model testlerde həmişə fikir vermişsə bu gəlir bu referensdən bir dənə sual atır da ora. Modeldə. Captions var əsas orada elə. Avtomatik adlandırmaları Ora verə demək olar ki, bu da mündərizatdır. yazın tab sualı. Yəni tab 100% bir dənə var. Deyərkən hansı tabda yerləşir tipli, şəkil tipli də tab sualı da standart. Sadə tab sualı da belə deyək. Sadə tab sualı. Məlim, burada bir sual tipi var. Onu təxmin eləmək lazım. Deməli, Word'de həmişə bir dənə nəsə praktiki sual orada. Məsələn, o sonuncu convert text to table formasında. Cədvəldən sual gözləmi olar mı sizcə? Mən düşünürəm ki, cədvəl olar üçün həmişə doğma olub. Demək olar, əksər suallarında cədvələ müraciət eləyiblər yəni. Ardıcıl bu qədər cədvələ müraciət eləyərlər mi? Məncə bu il inanmıram. Neçə deməli bir iki dəfə demək olar ki bütün imtahanlarında cədvəllə bağlı suallara müraciət ediblər. Ya nə bilim sətr əlavə eləmək mi olsun, sütunu silmək mi olsun, convert text to table mi olsun. Yəni bir sıra sualları olub ki sırf cədvəllə bağlı. Bir dənə 100% yəni o tab sualı yəqin ki bunu nəzərdə tutduz. Məsələn header footer hansı tabdan əlavə oluna bilər? Hə, keçən il var idi elə sual. O tipdə bir şey gözləyirəm ki, məsələn, mətnin iki sütunda yazılması hansı lent tabından həyata keçirilə bilər? Və yaxud da ki, sənədin görünüş rejimlərinin dəyişdirilməsi hansı lent tabından həyata keçirilə bilər? Bu tipli bir şey Bunu mən bunu da yazmışam. əlavə edeyim. Hansısa bir dialog pəncərənin hansı tabdan açılmasını hər zaman gözləyirəm də. Yəni bu imtahanla əlaqədar deyil. Bütün imtahanlarda gözləyirəm yəni. Çünki o fikir vermişəm bir sıra suallarında istifadə edirlər. Yəni birbaşa əmrin özünü yox, şəklini soruşmur. Çünki suallarda xoş deyirlər biraz mələ gəlir ki, şəkillərdən istifadə eləməyə. Bir də Word'dan neçə ildir what you see is what you get. Onu da gözləyirəm. Bəlkə də, amma bilmem, bəlkə məsələn burada drag drop'dan da istifadə edə bilərlər. Məsələn bu bayaq bura yazdıq. Yeri gəlmişkən siz dediniz burada bir Word sualı. Elə onu nəzərdə tuturdum. What you see is what you get. Sənədin göründüyü kimi çap olunması rejimi. Belə bir şey ola bilər zənnimcə. Bir dənə mən buradan nəzər salım Word'ə. Nə demək olar? Nə demək olar? Bəlkə belə keçdikdə
yadımıza düşer. Bizə xoş gələnsə. Məsələn, yəni dediyim kimi bax bu hissələrdən birini gözləyirəm də yəni. Verməsi lazımdır. Yenə verəcəklər müəllim. Amma kontrol A qədər sadəmi yoxsa baxın bu da qəbul saldı. Shift alt aşağı mı? Onu özə deyə bilməyəcəm. Mən buradan da gözləyirəm açıqçası. O model testdə var, kopyaladım, nə bilim, bunu elədim, onu elədim, bunu elədim. Ha, bir de o what you see is what you get'in əvəzinə bir siz nəyə ala bilin? Onun ehtimalı məncə daha çoxdur. Dimin sınaqlarında da olub, modellərində də olub bir neçə il bundan əvvəl. Bizdə təkrar testlərin içində də var, xatırlayacaqsınız. O 1, 2, 3, 4 abzasları verib, deyir ki, 2 Yani nömrəli. onu qeyd eləyəcəydim mən. Onu qeyd eləmək istirdim. Yani İş. abzaslarla bağlı iş yazaq. Abzaslarla iş yazaq. Yani yerini yetirəndən sonra abzasların ardıcıllığını təyin edin kimi formatında. Olar. Çünki çox belə yaxşı sualdı. Uzun sualdı. Yəni əsə belə Dimin sevdiyi sual tiplərindən. Yaxşı. Bu mübadilə buferi ilə də bağlı 2 ildir o sualı təkrarladılar modeldə. Gözləmək olar mı hər hansı bir sual mübadilə buferi ilə bağlı? Nə açığı Word-dən hər şey gözləmək olar. Word bütün fəsillərin içindən deyərdim ki, elə bir fəsildir ki, oradan nə desən düşər də yəni. Mübadilə buferi zənnimcə olması lazımdır. Ən çox istifadə olunan hissələrdən biri də, yəni Word-də bir praktiki iş görən adamın demək olar ki, yəni mütləq mübadilə buferindən istifadə eləyir. Belə. Hər hansı bir sırf tabla bağlı bir tab seçməli olsaydınız hansını seçərdiniz? Page layout. Page layout. Gəlin belə eləyək də. Bir tab mən seçim, bir tab siz seçin. Okay, page layout'u siz seçdiniz. Mən insert deyərdim. Görək. Bir nəfər də Pərviz müəllim bir də tapsaydı home deyərdi canımız. Məncə yəni home insert page layout yəni başlıca olan hissələrdə yəni bu hissə mütləq bilinməlidir. Home insert və page layout. Bəli, ən əsas. Həm belə imtahan üçün həm də real həyatda yəni bizə lazım olacaq ən vacib tablardan biridir. Və bir də belə bir şey deyim. Yəni yəqin ki bu kontekstual tablarla bağlı və yaxud da mühafizə ilə bağlı bilmirəm yəni. Model testlərində fikir verirlər onlara, əvvəllər verirdilər daha doğrusu. İndi bilmirəm Bəli. sonuncu xatırlamıram. Bu save as-dan. Məncə bu qədər kifayətdir. Biraz da yazsaq bütün Word-ü yazmış olacaq. Bəs eləyər məncə də. Yaxşı müəllim. Aha, gəldik maraqlı mövzulardan biri olan Ekle. Excel mövzusu. Standart olan cədvəl, birinci onu yazın. Standart olan cədvəl. Sumdır, averagedir, countdır, bu hesablama. Yazaq funksiyalarda yəni. Funksiyalar. Funksiya hesablamaları. Bu demək olar ki, əskilməyən bir sual da yəni. Hər il Yüzdə var. yüzlük. Hər il Yəni var. hər göz yəni hiç inanmıram da yəni olmasın. Mütləq olması lazımdır, mütləq. Bəli. Mütləq olması lazımdır. Ümumiyyətlə Excel-dən ümumiyyətlə belə deyim də, Diaqram yəni təxminən 3-4 sual düşürsə, onlardan biri mütləq ki funksiya olur, biri mütləq ki ümumi Excel sualı olur. Nisbi xananı seçin, sətir nəyə deyilir, sütun nəyə deyilir. Bu tipli yenə də bir sual gözləyirəm. Əlavə eləyə bilərsiniz ki, standart necə qeyd eləyə bilərəm? Sadə standart Excel sualı məsələn, ümumi anlayışlardan nəsə bir şey. ümumi anlayışlarla bağlı. Mən bura diaqramı əlavə elədim 3 nida ilə. Çox ürəyimə damıb ki, diaqramla bağlı sual verməsi lazımdır. Hansı formatda olacaq, necə olacağı ilə bağlı bir şey deyəm, amma 100% ki, 100 deməyək də. Yəni inanıram ki, yəni diaqramla bağlı o
əvvəlki suallarından istifadə etdi. Amma o 2016'nın mı yoxsa neçə mi? O tip diagram istəmirəm. Vardiya xananı 2016'da alırlar. Geçirik və diagram yara. Ondan istəmirəm. Ondan istəmirəm. Bir də zənnimcə... Dünün anlayışlarla bağlı... Zənnimcə doğru... Mən yazdım. Mən yazdım. Mən yazdım. View'dan bir dənə sual var. View'na inanmıram. View keçəl olub mən inanmıram. Mən doğru fikirlər onu da əla biləyim. Plus doğru fikirləri seçin, yanlış fikirləri seçin. Nəsə belə bir sual da düşünürəm ki. Elə sualları var çünki. Məsələn, o backspace ilə sətri silmək olmaz. Nə biləm, sütunun sağına, soluna əlavə etmək olar olmaz. Belə bir şey. Standart əslində elə demək olar ki, bir dənə belə bir sualı olur. Müşahidə eləsək. Yəni, demək olar ki, bir dənə ümumi əslində, doğru, yəni ümumi anlayışlarla bağlı bir doğru fikirləri seçin deyə bir müraciət edirlər. Funksiya, diagram, ümumi anlayışlarla bağlı view, doğru fikirləri seçin. Yaxşı. Başqa nə demək olar Excel barəsində? Məncə kifayət. Məncə kifayətdir. Tapdıq ucaq. Bunları bilsələr kifayət edirlər. Okey. Okey. Gəldi PowerPoint. Eləmi? Mən deyim, illərdir gözlədiyim sualı. Sonra siz deyim, müəllim. Deyin. Timing. Özdə necə timing? Hər imtihan sıxıram, çıxmır da o. Gözləyirəm. Ki... Açıqcası heç sualın özünü, yəni nəzəri o, şəklin gözləyirəm yəni. Bura hansı lent tabındadır deyə. Həm transition-ı, həm də animation-dakı timing lent qrupunu. Ona görə mən bir dənə bura timing, timings deyib dayanıram, gerisini sizə buraxıram. İndi uşaqlar yəqin ki, deyəcəklər ki, bəs düşsə necə fərqləndirək? Bir ipucu verim ki, ən rahat fərqləndirmə üsulu odur ki, Animations tabındakı timing qrupunda animations sözü var. Ən qıraqda oradan da tuta bilərsiniz. Hansı tabındır deyə soruşsa. Aha, animation. Animations tabında olan timingdə animation sözündən istifadə olunur. Rəşad müəllimdən TO. Mən də belə deyirdim. Apply to all, to transition. Okey, fərq etməz. Buyurun, müəllim, bir təxmin deyin. Mən timings, yəni lent... Mənim təxminim 99% ehtimalla gözləyirəm ki, bir dənə lent tabı. Hansı lent tabından sual soruşacaq? Insertdən mi? Dizaynlan mı? Slideshow-dan mı? Yəni, məsələn, tutaq ki, deyirəm, bu son sınağımızda var deyə. Yəni, tutaq ki, shapes, ya shapes deyim, ya, indi aləm deyəcə bir-birinə. Tutaq ki, video hardan əlavə etmək olar? Olar. Məsələn. Yəni, elə bir formalı sual gözləyirəm. Okey. Onda deyək ki, lint tablarının şəkillərini əzbərləməkdə. Bir lint də PowerPoint-la bağlı bir şey müzakirə etmək istəyərdim sizinlə. Maraqlıdır fikriniz. Buyurun, mən. Bu, keçən qəbula düşən... Sualın içindən verəcəm o sualı. Özünüz biləcəksiniz nəyə nəzərdə oturam. Bir dənə PowerPoint açın zəhmət olmasa. Insert tabı olsun. Aha. Action-dan. Orada yerləşən links qrupunu siz obyekt əlavə etmək üçün istifadə olunan qrup olaraq sayırsınızmı? Mən saymıram açıqcası. Çünki burdan düşünmürəm obyekt əlavə eləmək mümkündür. Amma onlar saymışdılar. Və düşünürəm ki... Bəli, onlar keçən qabını saymışdılar. Belə olmuşdu ki, indi at çəkməyim. Belə olmuşdu ki, yəni filan qədər bal yığmışsan da get. Yəni, bəsindir. Yəni, heç bir açıqlama yoxdur. Belə deyək də, açıqlama belə oldu ki, insektdə yerləşir. Yəni, yerləşirsə, obyekt əlavə eləyə bilər. Deyəsən, kitablarında da obyektlərin əlavə olunması deyə bir başlıq var. Həmin yerdə yazıb gediblər. Links. Yəni, çünki belə deyim də, yəni, obyekt əlavə eləmək elə bir şeydir ki, sən slaydın üzərinə direkt o obyekti qoya bilirsən.
Ama links vasitəsilə sən slaydın üzərinə nəsə qoya bilmirsən. Mütləq sən text boxun içində işləməlisən ki, ora hiperlink əlavə eləyə biləsən. Mütləq sən məsələn bir shape əlavə eləməlisən ki, action işləsin. Ayrıca bir links əmri ilə obyekt yaratmaq nə? Amma götürmüşdülər onlar qəbuldan. Onlar o sual... Obyekt əlavə eləyəm. Eləmirəmsə o sual, demin kitabında mövzuların arxasındakı sualdır. Qapalı sualdır orada. Orada variantları da var. Və digərlərini çıxıb cavabı almaq olur. Həmin sualın. Sadəcə o sualı gətirdilər, atdılar ora qəbul testinə və açıq test formasında. Məncə açıq test eləməliyəri ilə biraz orada aləm dəydi bir-birinə. Mən o əlavəmi eləyim. O sizin dediyiniz sual digər varianta düşən sual idi. O elə həmin formada düşmüş. O sadə idi. Orada tables var idi, images var idi, illustrations var idi, text. Bir də media var, demin kitabında olan. Qəbula simbol salmışlar medianın yerinə. Yəni o daha sadə idi. Amma bunlar götürüb o simbolsun medianın yerinə link salmışdılar. Hansı ki biraz ziddiyyət yaradır. Yəni o variantdakı A və C variantındakı sual problemli idi məncə. Ümid edirəm ki yəni, bu il bu dəfə sual olmaz. Bu il biri də var idi. Bu deyəsən bu links 2010 neçənci ilindi bu? 2020-ci ilin sualı idi da, səhv eləmirəmsə. Bəli. Biri də bu son imtahandakı bu bir xoşuma gəlməyən suallardan bir dənə sual xoşuma gəlmədi. O da radiasiya modeli ilə bağlı verilmiş açıq sual idi. Niyə xoşuma gəlmədi? Çünki düşünürəm ki, o sualın variantlarında, yəni 5 seçim vermişdi, dəqiq və bir mənalı qorunmamışdı. Yəni sualı oxuyuram, yəni düz də götürə bilərəm, səhv də götürə bilərəm. Fikrimi izah, bilmirəm necə fikrimi izah eləyim. Yəni müzakirəyə səbəb olması variant var idi. Variantlar var idi mi deyim. Yəni nə bilim, naməlum bir şey yazdı. Hətta kitabdan belə tapıb çıxartmaq olmur. Yəni ki, bu nə demək istəyib burada? Yəqin ki, o gün yadınızda sizlə də müzakirə eləyəndə dediniz, Emelinoy bu cümlənin özünü tapmaq olmur yəni. Bir dənə... Düşünürəm ki, bir sual idi. Bir dənə olur da, yəni düşünürəm bir dənə olur yəni bu tip sual. Yəni dəxlisiz deyə nə adını nə qoyuruqsa qoyaq bilmirəm. Verilənlər bazasına keçiriksə, oradan bu biraz geniş olar. Times length qrupları, length tabları. Buradan tuta bilərik məncə sualı. Sorğu gözləyirəm. Həm köhnədən, həm təzədən. Bilmirəm amma hansından. Hə, deməli aksesslə bağlı nələr demək istəyərdim? Son 3 ildir 19, 20, 21 yalnız 2 ədəd nəzəri sual salırlar. Artıq zənnimcə sorğu tipli, yəni cədvəl sualın verilməsinin vaxtıdır və düşünürəm ki, bu dəfə cədvəl o sadə cədvəldən düşməz. O Word-də yığırlar da əvvəl cədvəllərini. Elə yox, elə birbaşa aksesdə yığılmış və aşağıda da samballı bir sorğu ilə olan tipi var da modeldəki. Ascending, descending verir, kriteriya or. Yəni o tipli sorğu gözləyirəm əslində bir yəni, ədəd. Mən MTT-də mən o köhnədən belə gözləyirəm yəni. Təzədən də təzədən bunun əvvəlkində gözləyirdim. Çünki yəni daha nə qədər olar siz demiş Word-ün Word-də cədvəl yığıb vermək. Okey, sorğular yazıram. Həm köhnəni, həm də ən köhnə dedikdə, yəni and or-la cədvəldə verilən və bir də access-də verilmiş sorğudan gedir söhbət. Onu da deyim. Bir də klassik o 4 dənə modeldən hansısa biri ilə bağlı sual, yəni bura yazıram da, yəni 4 klassik model. Çox istərdim ki, sxem verib soruşsun ki, bu hansı modeldir? Əlavə elədim bura, müəllim. 4 modeldən hansısa birindən və sorğu gözləyirik. Aksesin obyektləri ilə bağlı elə sorğu düşünürəm ki, sorğu ən yaxşısıdır. Sorğudan verməsi lazımdır sualı. Bir də onu da qeyd edelim ki, əgər hansı verilənlər bazasının
modellərindən deyil diye bir sual görsəz, infoloji cavabını görsəz, bilin ki, birbaşa odur. Deyim, çünki 5-ci variant olaraq əksər illərdə infoloji sözündən istifadə edilib, elə bir model yoxdur. İnfoloji diye bir model yoxdur. Bu da Rəşad müəllim birbaşa Bəli. variant təxmin edir. Mənim siz Bəli. peşəkarsınız. Biraz da dirəşsəm deyərəm ki, C variantı. Kompüter grafikası. Grafikası və onun əsasları belə gedir adı. Yoxsa kompüter. Deyəsən. Olsun kompüter grafikası. Kompüter olsun. Grafikası. Yaxşı. Kompüter grafikasından gəlin bir nəzər salsaq bir neçə əvvəlki suallara. Modellərdə nə gedir? Modellərdə həmişə soruşur frak, o rastra aid olanı seç və s. Məsələ gözləmirəm. Məsələ 3 il, məsələ ildir məsələ salırlar. Nə? 3 ildir məsələ salırlar. Onda məsələ gözləmirəm. Raster qrafikası sırf. Mən belə deyərdim. Raster qrafikası ilə bağlı ya raster ya vektor, nə bilim, yəni biraz şey alanı kiçiltmək istəyirəm. Mən sırf raster ilə bağlı proqram adları gözləyirəm, belə deyim. Bir dənə də mən atım. Bir dənə də mən atım bu mövzunu bağlı tutarmı bilmirəm. Nəzərə alsaq ki, dimin 25 sualının demək olar ki, tən yarısı doğru fikirləri seçin, yanlış fikirləri seçin tipli suallar olur. Çox salırlar. Bəlkə də bununla bağlı doğru fikirləri seçin deyə bir test formasında sual oldu. Onda raster vektor yoxsa raster vektor. Yaxşı, doğru fikirləri seçin deyək. Ama... Doğru fikirləri seçin, qarışıq. Məncə qarışıq salarlar. Mən sırf rastra aid belə deyək də rastra aid olan proqramları seçsə uzantı filan belə gözləmirəm. Proqramları seçin. Amma bir tərəfdən də adama gəlir. Bir şey də qeyd edeyim, paint. Bu vektorizatoru fırladıb gətirməzlər təzədən. Gəlin bura yazın və sonra silin. Vektorizatorlar elə bilin ki yazdım və sonra da silirəm. Vektorizator burada olub. Yaxşı. Deyim müəllim. Nəsə deyirdiniz? Bir də şey deyirdim mən. Paint. Paint. O çoxdandır. Paint'dən nə soruşa bilər? Paint'dən maksimum miqyasını soruşar da. Gedər dərinliyinə. Yoldaş da paint'lə bağlı bir şey. Aha, deməlim. Paint'lə bağlı belə bir sual vardı. Nələr etmək olmaz olar deyə. Paint'in fayl tabını açarsanız elə oradakı əməliyyatlar əsas vurğulayarıq ki, yaddan çıxan şeylər ola bilər. Məsələn, orada iş masasını şəkil kimi təyin etmək var, skan eləmək var, məsələn, print eləmək var, e-mail ilə göndərmək, hansılar ki, biraz yaddan çıxır bunlar funksiya olaraq. Bir də uşaqların qarışdırdığı... Bəli. Açıqcası, mən yəni, mütləq bilməsi olmalı olduqları şey nədir? Miqyas 12.5-800. Susmaya görə PNG və yəni save-əz elə BMP falan BMP vermək olar və susmaya görə təyin olunmuş ad untitled. Mütləq həmişə bunu vurğulayıram. Yəni susmaya görə verilən ad, miqyas və susmaya görə uzantı. Qalan məsələlər burada artıq gərək ki, biz belə deyək. Siz demiş, bu hissələrini artıq öyrənmələri lazımdır. Hətta demin kitabında, səhv eləmirəmsə, burada faylda page setup ilə bağlı bir sual olması lazımdır. Bilmirəm o sualı. Orada sualı hatırlamıram, nəyi soruşur. Amma cavabı bu printin içindəki page setup çıxır. Ya orientasiyaydı mı, ya nədsə, yadıma gəlmir sualın özü. Belə bir... Qorxulu sual var deyək də, çünki bu paint üçün biraz ağır sualdır. Nəyinsə daxilində nəsə bir pəncərədən. Bilmirəm,
yoxsa yox olsun. Xatırlaya bildiniz? Yox, açıqcası xatırlamadım. Ümid edirəm ki, peyintin tablarına dərinliyə girməzdilər heç ümumiyyətlə. Üzdən nəsə Mən onu düşsə, yəni deyirdim, okey. yəni o sual tipi kimi uzun. Yaz susmaya görə, amma biraz peynt, meta peynti çıxartmaları lazımdır, deməli, proqramdan. Yəni biraz açıqçası biraz qəribə düşür qalır orada peynt proqramı. Yəni istər magistra indi o kitabın adında yani magistratura bakan bence olmaması lazımdı. Müəllim, deyəsən sizdə internetlə bağlı problem var. Yoxsa məndə də bilmirəm, qırılma var. Çok kırılır müəllim. Hə, çox qırılır. İndi necə gəlir? İndi səs düzəldi, hə. Okey. Mən bu internetim yəqin canlı yayımla əlaqədar qırılanda yazarsız çata əməlim. Yaxşı. Kompüter şəbəkələri. Birinci onu deyim ki, mənə elə gəlir ki, tələbələr üçün bu mövzuların içində ən çox əziyyət çəkdikləri mövzudur. Kompüter şəbəkələri. Şəbəkə, internet və verilənlər bazası. Ümumiyyətlə, bu üç fəsil. Hətta verilənlər bazasını da oraya əlavə eləmək olar. Razıyam. Verilənlər bazasını da oraya əlavə eləmək olar. Yaxşı, məncə əslində kompüter bu şəbəkələrindən nə şəbəkələrlə düşər? Yəni, məncə qeyri-adi bir şey gözləməyə ehtiyac yoxdur. Mənə elə gəlir ki, düşünmə, topologiyalardan zaten sualım vermişdi. Mən yəni qurğu gözləyirəm yəni. Qurğu gözləyirəm. Qurğulardan. Mən qurğuları gözləyirəm. Hətta 2017-ci ildəki uyğunluq testi formatında yəni. Yəni router nədir, yəni bridge nədir, yəni nədir. Yəni qurğu gözləyirəm. Başqa bir şey ağlıma gəlmir. Topologiya gözləmirəm də yəni. Topologiya gözləmirəm. Kabellərdən ola bilər məsələn, kabel növlərindən. Kabel növləri əslində o niyə də yox. Niyə də yox. Amma dediyim kimi topologiyanı gözləmirəm yəni. Demək olar ki, topologiya bu axırıncı imtahanda topologiya idi, düzdürmü? Axırıncı imtahan topologiya idi. Axırıncı imtahan topologiya idi. Obri imtahanda amma qarışdırmışdılar. Standart lokal şəbəkələrlə qurğular falan biraz qarışmışdı deyəsən. Doğru fikirləri seçin deyirdi, yoxsa orada topologiya, sonra qatmışdı. Qurğu, hamısını qarışdırdı. Hamısını qatmışdılar, qurğu. Gözləmirəm o sualdan. Qurğu sualı gözləyirəm, sırf qurğu sualı. Əslində kabellərdə yəni məntiqlidir yəni. Çünki bir də bir sual var, o. Kabeldən bir dəfə sual saldılar. UTP neçə cüt naqildən ibarətdir deyəm. Aha, bir neçə də bir və sual cüt? Tipi var idi. Hə, bir də bir sual tipi var idi, sınağı da salmışdım. Modeldə də var o sual. Onu keçən il sınağı da salmışdı deyim. Bilmirəm, düşərmi, düşməzmi artıq çox məşhur sualdır. İmumi istifadəyə malik ola bilən şəbəkə qurğuları. Çap qurğularıdır, skanerdir. Bunlar
ümumi şəbəkə avadanlığı kimi iştirak edə bilir, digərləri yox. Yəni bilmirəm belə bir şey olar mı, olmaz mı? Bir də Sınavda həm işte ifadə elədi. Bildim hansı sualı ya, deyirsiz. bəli. Bir də belə bir sual tipi də var. Əslində bəlkə o da salına bilər. Səhv eləmirəmsə model sualların birində var. Aşağıdakılardan hansılar şəbəkə avadanlıqlarıdır? Və orada hardware-də öyrənilən qurğularla burada şəbəkələrdə öyrənilən qurğuların adlarını qarışdırıb verir. Elə bir sual tipi də ola bilər əslində. Yaxşı, necə qeyd eləyim onu da deyin. Mən bildim hansı suallardan dedirsiz. Yəni qeyd eləməsək də olar. Ya da eləyək də. Nə Qurğular yazın? yazmış. Ha, qurğularda gedir də o. Düşünürəm ki. Qurğularda Qurğular, gedir. kabellər. Və məncə bu hissədən sual, yəni məncə ağır düşəcək sual, məncə bu hissədən biraz gəlir sual verəcəklər. Mənə elə gəlir ki. Uşaqların ən çox travma aldığı hissə, deyim onun adını, OSI modelləri. Gözləmirəm, konkret gözləmirəm. Düşər, düşməz inşallah. Çaşıb düşər deyəcəydim. Asya modelinə sual gözləmirəm. Gəlir düşür də müəllim. İnşallah ki düşməz. Düşsün ya müəllim, düşsün 7 səviyyəsi var. Şu. Ya da ardıcıllıqla düzün səviyyələri. E, Ardıcıllıq olar. səviyyələri ardıcıllıq. Yəni ilk 4 səviyyəm aşağıdan ilk 4 səviyyə, nə bilim. Daha o xırda para hissələrindən inanmıram. İnamiyyət gözləmirəm yəni. Net gözləmirəm. Şəbəkələrdən də standart bir sual düşür də, düzdür mü müəllim? Məncə dəyişdirməyiblər. Ha, bir dənə olur elə. Bir dənə olur. Ama bu globaldan iki dənə verirlər, səhv eləmirəmsə. Səhv Bəli, global hatırlamıram. 2 dənə. Global kompüter şəbəkələri. Buradan nə demək olar? Çox maraqlıdır. Bu indi bu elektron imza, elektron hökumət bu mövzuya gedir də, düzdür mü? Bəli. Nə düşünürsünüz bu barədə? Mən yenə də gözləyirəm yəni. Elektron hökumətlə Mən bağlı. açığı bu dəfə inanmıram. Nə bilim. Niyə? Çünki mən nəyə görə gözləyirəm? Çünki bir neçə ildir imtahana, şey, proqrama salınıb bu mövzu. Yəni siftəni bu il elədilər. Düşünürəm ki, yenə də verər yəni bu sualı. Niyə də verməsin? Çünki bir sual verdilər, yəni diqqətləri cəlb edə bildi. Artıq düşünürəm ki, tələbələr maksimum dərəcədə həmin hissələrə artıq diqqət ediblər. Mən gözləyərəm yenə də o sualdan bir dənə. Elektron hökumət sualından. Və bir də nə demək olar? Qloballa bağlı Ya domenlərdən protokol yazın da ora. bu tip yadınızda bir dəfə sınağa da sağ olun. Protokol domenlərdən bir siz hansı tip gözləyirəm? Suala salmışdım hemen bir dəfə sınaqda. Uyğunluğu müəyyən edin. Ardıcıllıqla falan. Yox, uyğunluq gözləmirəm açıqçası. Amma ola da bilər də yəni. Amma belə ardıcıllıqla nə bilim, kommersiya təşkilatı, təhsil müəssisəsi və s. bunları seçin ardıcıllıqla. Düzgün Bir ardıcıllıq də verilmiş bilmirəm və s. sizdə bu hiss olur, olmur. Məndə bəzən belə bir hiss olur ki, bəzi köhnə sual tipləri var ki, insan o sual tiplərini daha çox istəyir. Məsələn, bir sualları var idi. E-mail verib istifadəçi adını soruşurdu. Bir neçə il bundan əvvəl çoxdan düşmüşdü qəbula. Yəni belə də əsl qəbula düşəcək sual formatı idi. Nə bilim, salarlar, salmazlar bilmirəm. URL və yaxud da ki, e-mail ünvanı belə bir şey də əlavə eləyin. O Bilmək olmaz, URL ilə bəlkə bağlı salarlar yenə də. yəni xidmətlərdən deyək də.
Bu URL-dən bağlı var idi mi? Model Bəli. testi de var idi yadınızda. Deyəsiniz sonuncu da istifadə eləməmişlər. Yoxsa bilmirəm. Verir. Hansı o Bəli, ardıcıllığı bəli. Bu ardıcıllıqdan, yəni protokol xidməti şeydir. Domenlər, qovluqlar və fayl ardıcıllığı ilə. O tip bir şey gözləmirəm. Əslində model testlərdən mən çox sual tipi gözləyirəm. Məsələn, bura access hissəsinə mən o əlaqəli cədvəllərə yazıram. Yəqin ki bildiniz o Axundov küçəsində nədir, Bəli. yaşayan neçə nəfər filan kitabı götürüb bir-birlərindən əlaqəli olan cədvəllər. Ya da o var ya beta şirkətinin nə bilim neçə manat qazanıb neyniyib. Çox sadə sual formasıdır və tam da qəbula uyğundur yəni. Tam da qəbula uyğundur. Ve tam da mövzuya toxunan bir sualdır aslında. O dərin cümlə oyunundansa məncə o sual daha yaxşı olardı verilənlər bazası üçün. Məncə də çünki onu yəni ən azından onu həll eləmək o demək ki cədvəllər arasındakı əlaqə nədir onu mən başa düşürəm. Nəinki hansısa aksesdəki cədvəlin xarakteristikalarını əzbər bilmək. Belə. Başqa əlavə eləyəcəyiniz? Bir de deyirəm bəlkə uşaqlar üçün hər mövzudan düşən sual sayında qeyd eləyək. Təxminən bilsinlər ki, hansı mövzudan Bir standartlar nə qədər mövzudan idi. standart nə gedir? İki sual gedir də. Dəyişmir ki say. İki sual. Bəli. İki Buradan sual. da iki, iki ama üç de olur da buradan. Hı. Üç İki, bu il üç. oldu da. Əslində həmişə iki olub. Yəni mən bunu gərək 2-3 yazım. 2-3 sual. Alqoritmə də məcbur artıq 1-2 yazmağımız lazımdır. Bəli. Proqram təminatı həmişə bir sual. Sonra əməliyyat sistemi demək olar ki, həmişə bir sual. Windows 2 dənə yəqin ki. 2 sual. Windows demişkən File Explorer barəsində de qayıtmazlar ya məncə bir də buradan suala. File Explorer, nə bilim, görünüş rejimlərinə azaddan nəsə soruşa bilərlər Görmə əslində. sual tiplərindən Bir də Dimir modelində belə bir sual tipi var, xatırlayırsınız bəlkə də. İndi orada köhnə Windows 7 vaxtında idi. Windows Explorer pəncərəsini verib xəttlər çəkmişdi ki, hissələrinin adlarını. Elə bir sual, Navigation Pane haradı, məsələn, Title Bar haradı, Status Bar haradı, məsələn, belə bir şey tipi. yəni məncə də yəni pəncərənin hissələri və görünüş rejimlərini ən azından nəzərdə tutmaq olar. Yəni burada bəzi qeydlər də var ki, hansında sətir üzrə gedir, hansında sütun üzrə gedir, hansında həcmlər görsənir. Xüsusilə dimin mövzu sonluğunda var ya suallar. Hansı rejimdə verilib? Bu çox məşhurdur dim tərəfindən. Düzdür, imtahanlarda istifadə eləmiblər, amma çox məşhurdur. Hansı rejimdə verilib. Düşünürəm ki, görünüş rejimlərinə yəni diqqət eləmədən getmək yaxşı olmazdı. Mütləq diqqət eləməsin, Bir eləsinlər de yəni. imtihan qabağı uşaqlara tövsiyə edərdim ki, Windows əməliyyat sisteminin Windows 10-un standart qovluqlarına da bir göz gəzdirsinlər. Hansı Müəllim, proqram hansı qovluqda yerləşir diyə. Rəşad müəllim Çünki elə Windows. sual Buyurun, buyurun müəllim, buyurun. olub 2018-ci ildə, 2018-ci ildə elə sual var idi. Aksesuaristi, administrative tools-dı, Ease of Access'dir ve Windows sistemdir. Bu dört qovluq. Onların içine uşaqlar imtihan qabağı en son göz gəzdirsələr pis olmaz. 2018'de idi deyəsən. Bəli. Windows 7 ilə bağlı hansı yəni məsələn hansı Windows aksessuarisi daxildir? Deməli burada Bəli. aksessuarisi, ease of access'i, Windows sistemi və administrative tools'dan da bir neçə proqram adını yazıb kitablarında. Task Shell-dədir, System Information-dır, System Configuration-dır, Resource Monitor-dur. Sonra disk clean up'dı, defragment'di, biri kaldı. Task Shell derdi. Bu programların adlarını verip bu kolluğun içinden. Demin kitabında.
Deməli, accessories, administrative tools, ease of access və sistem. Bu qovluqlarda da yəni nəzərinizdə olsun. Word dəyişmir də yəqin ki 4 sualla. Yo, dəyişir əslində. 3, belə 4, dəyişir. 4 5. Hə, 2017-ci ildə 5 dənə də olub. Okay, lap əvvəllər 3 olan vaxtlar da olub, amma adətən 4. Ya adətən 4 5 deyək də, çıxmazlar ki o tərəfə. 4 5. Yox. Excel də ki Excel yəqin ki 3 olar. 3, 3 məncə xatırlamıram 3-dən fərqli düşdüyünü. Power standart 2 olur da. 2 olur zənnimcə. Excel-dən səhv etmirəmsə 2017-ci ildə 4 dənə idi. Nə qədər isə sual var idi. Amma belə adətən 3 dənə olur. Power-dən həmişə 2 dənə olub. 2017-ci ildə 2017-ci il Excel suallarında 2 dənə diaqram var idi. Diaqram var idi. 16 16 16 nəzərdə tuturam. 2016-da bax deyəcəm yadınıza düşəcək. 2 dənə İki dənə diaqram var idi. Biri o bazar ertəsi çərşənbə axşamı olan diaqram, biri pay diaqramı, biri adi hesablama idi, sum average. Bir dənə də sual var idi orada səhv etmirəmsə, print əmri harda yerləşir? Belə sual var idi, Excel-ə aidləmişdilər onu. Amma həmişə 3 dənə olub, yəni standart olub. Ona görə yəni 3 yazsaq, yəni son illərə baxsaq düşünürəm ki 3 yaxşıdır, elə 3 qalsın, hə. Qalsın. PowerPoint da həmişə 2 kimi demək olar ki, yəni gözləmirəm 2 sual. 1 2 olar, yəni 2-dən artıq düşünmürəm. 2 olub elə məncə həmişə. Bu da 2 olub, standart. Kompüter qrafikası bu bir sual olub, ənənəvi. Şəbəkələr də bir sualla hətta qalıb. Buna da 2 yazaq da, yoxsa 2 dənə. Bəli, 2 dənə düşürəmişəm. 2 sualdır. Bu sualı da bunları da bura əlavə elədik. Yaxşı. Başqa nə demək olar, nə əlavə eləmək olar? Burada bizdən bu faylı chatda baxıram. Chatdan bizdə bu faylı istəyirlər. Müəllim, bunu dərsdən sonra göndərəcəm sizə, siz də paylaşarsınız. Mən də istəyənlərlə paylaşarıq. Üstünə yazın Üsi7-nin sualları zad bilinməsin də nədən gedir söhbət. Üsi7-nin sualı. Bir balaca düşünürəm ki, suallara cavab verə bilərik məncə. Nə düşünürsün əli? Olar. Olar, yaxşı. Yox, 15 dəqiqə çox uzatmayaq. Mən bunu save eləyim yaddaşa. Üsi 2 deyək də, birinci imtahan olub 2 deyək də müəllim. Üsi 2 proqnoz yazıram. Sonra adımızı da yazarıq üstünə. Yaxşı. Gəlib aparsınlar elə imtahan axşamı. Faylın adında istifadə olunmayan simvollar genişlənmədə istifadə oluna bilməz. Xeyr. Faylın adında istifadə eləyə bilmədiyimizi genişlənmədə də istifadə eləyə bilmirik. Amma com 09 John LPT 09 PRN AUX 0. Bunlar faylın uzantısında yazıla bilər. Yazıla bilər. Hidden-dən sual düşə bilərmi? Gözləmirəm Hidden-dən. Çünki Hidden-dən bağlı bütün suallarımı veriblər. Qalıb bir dənə obyektlərin gizlədilməsi. Yeri gəlmişkən, Rəşad müəllim, burada suallara baxana kimi bir dənə sizin fikrinizi alım. O, son imtahandakı sualda yazıb ki, seçilmiş fragmenti necə gizlədmək olar? Mətn fragmenti qeyd eləməyib. Bilirsiniz nəyə gətirəcəm söhbəti? Burada fragment deyəndə obyekt nəzərdə tutmaq olar, yoxsa yox? Məncə hə, çünki fonddakı hidden əmri ilə təkcə mətin yox, səhv etmirəmsə şəkildir, cədvəldir, belə hissəni də gizlətmək olar.
Gəlin onu yoxlayaq. Gəlin onu yoxlayaq mənim. Gəlin onu yoxlayaq. Font biz siz nəyə gətirəm? Baxın müəllim, obyekt vermişəm. Bu obyektdə gizlilik vermək üçün yəni font işləmir. Yəni font sırf mətnlərin gizlədilməsi üçündür. İndi mən sözümü nəyə gətirirəm? Müzakirə olaraq. Deyim, orada yazmışdı ki, seçilmiş fragmentin və cavabları editingdə yerləşdirmişdilər. Yəni mən orada oxuyanda onu obyekt kimi başa düşə bilərdim mi? Yəni başa düşsəydim səhv mi olardı? Bir dənə editingə girin. Orada o editingdə hide əmri bu obyektdə hide all yazılıb da orada. Yəqin ki, o bütün fraqmentləri gizlətmək idi. İndi orada bizdə seçilmiş deyirdi. Yəqin ki, o da orada əsas. Bu editingdən, yox, editingdən biz dənə-dənə, yəni ümumiyyətlə editingdəki bu əmr sırf obyektlərin gizlədilməsi üçündür. Mətn fraqmentləri ilə işləyə bilmir heç. Yəni, orada qeyd eləməmişdilər. Sözümün canı nədir? Və editingdə cavabda yazmışdılar. Biraz sıxıntılı yeri oraydı. Çünki tələbələr öyrənəndə biz deyirik ki, editingdən obyektləri, yəni başqa yerlərdə var da, page layoutda və s. Mətn sözü düşünürəm ki, orada olmalıydı. Mən bir neçə sualı da siz baxın. Məndə biraz internet zəifdir. Sizin belə gördüyünüz yaxşı sual varsa deyin baxaq ona. Məndə açılana qədər. Yaxşı, mən sizin üçün oxuyum. Mənim də internetim qırılır. Bu saatda da yazırlar. Yaxşı. Yazırlar ki, ikinci mövzuda yaddaşın sürəti var idi. Ən sürətlisi hansıdır? Yaddaşların sürətinin artma əsas ümumiyyətlə imtahanda üçü haqqında nəsə soruşa bilər. Ən sürətli yaddaş olaraq. Məndə donub. Siz bir dənə Word-də bir şey deyim, yazın, qeyd eləyin uşaqlar üçün. Deyin, mənim, deyin. Bir də marker sözü yazın ora. Marker sözü yazın ora. Bir dəqiqə, biraz böyüdüm. Marker. Belə. Qalsın məndə. Aha. Orada sağdan sola doğru. Yaxşıdır, yaxşı. Sağdan sola doğru geçsək, oradakı R göstərər bizə registri. Sonra gələn K hissəsi, keş yaddaşı və orada RAM qalır. O da əməli yaddaşı. Bu, ən sürətlisindən ən zəifinə doğru. Bir dənə də deyə bilərsiniz, müəllim, səsimiz qırıldı məndə. Sağdan sola doğru geçsək. Sağdan, eşidirsiniz məni? Aha. Sağdan sola doğru geçsək. Oradakı R registrdir. Oradakı K keş yaddaşdır. Aha. RAM-dakı əməli yaddaşdır. Bu, sürətlərin azalması istiqamətində. Belə yadda saxlaya bilər uşaqlar. Yəni, ən sürət keçdi, daha sonra RAM-dır. Bəli. Belə. Məsələ tipli neçə ədəd düşür? Buyurun, Rəşad müəllim. Təxminən 6-7 civarında riyazi sual olur. 17-18 dənə nəzəriyyə. Mən adətən onu riyazi yox, texniki sual deyək də. Əzbərləmədən yaza biləcəyimiz 6-7 sual olur. Əzbərləmədən... Yəni, biraz bir balaca hesab tələb eləyən də belə deyək. Məsələ deməyək. Aha. Texniki sual deyil. Ən sürətli registrdir, bəli. Bəli, bəli.
Vektorizasyon. Cluster meselesi kimi. Benim çok sual var hatta. Hamısı da vektorizatorla bağlantısız sual tipi düşebilir. Evet, Ancak standart bir sual olabilir onsuz da. Vektorizatörlerin program adları Adobe Streamline Corel Trace. Yani maksimum üzerimize bu düşer öyle. Canlı saxlanılacaq, bəli, canlı saxlanılacaq. Abzaslarla işləyəndə nəyi nəzərdə tuturuq? Abzaslarla işləyəndə abzasların kopyalanması, yəni copy əmri, cut əmri, paste əmri, düzləndirmə əmrləri abzaslarla bağlı. Yerlərini Abzasın stili dəyişmək de ola bilər. Yaxşı. Düşünürəm ki, müəllim, bu qədər kifayət eləyər. Yoxsa nəsə əlavə eləmək istəyirdiniz? Məncə kifayət eləyər. Məncə də kifayət Məncə eləyər. kifayət eləyər. Belə söz, sağollaşaq buradan. İndi bir şey deyim. Burada çatda çox sual var. Həddindən artıq çox sual var. Yoldaşlar, o suallardakı aşağısı hərəsi bir yarım saat vaxt alan suallardır. Ona göre bizi üzürüz. Aha. Yaxşı. Müəllim, mən sağollaşdım. Siz de sağollaşın. Sağ İnşallah. olun əziz tələbələr və mən hər birinizin imtahanda uğurlar arzulayıram. Ümid edirəm ki, bugünkü canlının bir faydası olacaq. Bir tam da 5 saat, yəni 1 saat yarım vaxtınızı ayırdınız, bizə dinlədiniz. Ümid edirəm ki, bu 1 saat yarım boşuna getməz. Çox şad olarıq ki, imtahandan sonra siz hər yerdə deyəsiniz ki, biz müəllimlərin videosuna baxdıq, oradan nə qədər sual düşdü. Çox xoş olar bizə. Elə deyil, müəllim? İnşallah nə deyə yazdıqlarımız Çin çıxsın deyə İnşallah, inşallah. mən başqa bir şey arzulayamıyorum. Həm bizə xoş olar, həm tələbələrimiz görüşlərdə, növbəti canlılarda görüşənə qədər. Sağ olun müəllim, sizə də təşəkkür edirəm. Vaxtınızı ayırdınız. Sağ olun. Bizimlə dəyərli fikirlərinizi Teşekkürler. bölüşdünüz. Çok sağ olun. Sağ olun müəllim. Sağ olun. Sağ olun.